Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Kin qəzəb, paxıllıq müxtəlif xəstəliklərə yol açır. Ciyər, ürək. Özümü negativlərdən uzaq saxlayıram. Axşamaz xəbər verir ki, bu sözləri müğənni Elnara Xəlilova onda görüşək verilişində deyib. Sənətçi Fütri qrupu və oradakı həmkarları ilə bağlı sualları cavablandırıb. Elnara nə üçün görüşmədiklərinin səbəbini açıqlayıb. Məni görən qızları, qızları görən məni xatırlayır. Mənə görə hər şey qaydasındadır. Görüşməyə vaxtım yoxdur. Səhərdən günün ilk qismi ailəm, övladlarımla məşğul oluram. İki uşaq səhər, ikisi axşam məktəbə gedir. Hazırlıqlara aparıram, gətirirəm, yedizdirirəm, geyindirirəm. Həftə içi 5 gün belə davam edir. Qrafikdən çıxa bilmirəm, canlı efir, çəkiliş götürmürəm. Mənim üçün prioritet ailəmdir.